Hal-hazırda şəhərin mərkəzi küçələrindən birindəyik. Uzun müddətdir davam edən işıqlandırma sisteminin yenilənməsi artıq başa çatıbdır. Yeni işıqlar təkcə enerji sərfiyyatını azaltmır, həmçinin şəhərin ümumi estetik görünüşünə də xüsusi rəng qatır. Təkcə görüntü deyil, təhlükəsizlik də artıbdır. Piyadalar daha rahat hərəkət edir, sürücülərin yolu görməsi asanlaşır və şəhərin gecə həyatı sanki yenidən doğulubdur. Yeni işıq dirəklərinin quraşdırılmasına avqust ayının əvvəlindən etibarən Naxçıvan şəhər İcra Hakimiyyəti tərəfindən başlanılıb. Naxçıvan şəhər İcra Hakimiyyəti tərəfindən şəhər infrastrukturunun yenilənməsi və işıqlanma səviyyəsinin daha da yaxşılaşdırılması istiqamətində həyata keçirilən layihələndirmə işləri artıq yekunlaşmışdır. Belə ki, layihə çərçivəsində Naxçıvan şəhərinə yeni işıq dirəkləri və onların başlıqları alınaraq gətirilmiş, cari ilin avqust ayından etibarən isə işıq dirəklərinin və onların başlıqlarının quraşdırılması böyük bir hissəsi yekunlaşmışdır. Hazırda Naxçıvan şəhərinin bir sıra mərkəzi küçə və prospektlərində müasir tələblərə cavab verən LED işıqlandırma sistemləri qurulmuşdur. Yeni qurulan işıqlandırma sistemləri nəticəsində ümumilikdə Naxçıvan şəhərinin 40 küçəsi layihə çərçivəsinə daxil edilmişdir. Qeyd etmək istəyirəm ki, müasir tələblərə cavab verən LED işıqlandırma sistemlərinin qurulması nəticəsində istər Naxçıvan şəhər sakinlərinin, istərsə də şəhərimizin qonaqlarının şəhər ərazisində gecə saatlarında həmçinin avtomobillərin daha rahat hərəkət etməsi, daha rahat və təhlükəsiz hərəkəti təmin edilmişdir. Qeyd etmək istəyirəm ki, növbəti il ərzində də Naxçıvan şəhərində işıqlandırma sistemlərinin qurulmasının davam etdirilməsi nəzərdə tutulur. Belə ki, 2026-cı il ərzində Naxçıvan şəhərinin işıqlandırması həyata keçirilməyən bir sıra küçə və ərazilərində də işıqlandırılma prosesinin həyata keçirilməsi üçün yeni işıq dirəklərinin və lampa başlıqlarının alınması planlaşdırılır. Qurulan yeni işıq sistemləri şəhərin enerji təsərrüfatı və təminatını yaxşılaşdırmaqla yanaşı, onun idarə edilməsini optimallaşdırmağa da xidmət edir. Oruc Mirzəyev, ATV Səyyad Cəmil Məhərrəmov, NTV Xəbər.